Gülnara yenə də aləmi bir-birinə vurdu. Bilirsiniz ki, artıq məhkəmə başlayır. Günel, Frəngiz xanım Günel'dən imtina etdi və bundan sonra məhkəmə proseslərində nələr baş verəcək, necə artıq son mən deyərdim ki, saatlar qaldı məhkəmənin başlamasına. Gülnara studiyamızdadır. Çünki mən ona bir söz vermişdim ki, məhkəmə dönəmində sən bu studiyada olacaqsan. Buyur Gülnara studiyaya. Gəlişinlə yeni aləmi dağıtdın da. O nədə o görüntüləri görürəm bilən Şahin, onu efirə verin. Mən şok yaşadım. Yəni o belə nə bilim belə bu nə idi? Bu təşbir. Saatlar qaldı deyə bilərəm əziz tamaşaçılar. Hər kəs ekran qarşısında əyləşsin və Gülnara da studiyamızdadır. Mobilin başına nələr gəldi, nələr oldu, bütün bunlar nəyin üstündə idi, hamısı haqqında məlumatımız olacaq.